Ömrünün son 2 ilində çox gəlib getdiyi bir yer olub. Özü bağ şəraitində belə dincəlməyə də, çəkilməyə də burada elə bir yer edilmiş bütün. Amma 2015-ci ildə biz onda elə hamımız çətdə idik, çələşdə idik. Onda xəbər gəldi ki, ev yanıb. Ev yanıb, biz sentyabraya gələndən sonra açıq. Dedilər, yanıb, qonşular deyir ki, yanıb, amma yəni belə də qırağaza da ziyan verməyib, da indi yanıb, sönüb, nə inəmək olar ki. İçəridə o paltarları var idi, hətta bura gələndə geyindiyi paltar filan var idi, orada asılmışdı, onlara da dəyilmirdi. Heç vaxt əl vurmurduq, dəymirdi onlara, o necə asılmışdı, elə də qalırdı, düz o başdan. Bir də yataq oradaydı, o tərəfdə yataq idi, burada xaladelik var idi, televizor var idi, nə bilim, ventilyator, bir bağ evi üçün nə lazımdırsa. Əslində bir araşdırdım ki, görün bunun yanmağı barədə, məsələn, Fövqəladə Hallar Nazirliyində, yanğın idarəsində filan qeyd. Yadda nəsə varmı? Burada ünvanla filan müraciət elədik. Məlum oldu ki, hə, var, o bilirlər, xəbərləri var ki, burada belə bir ev yanıbdır, amma yanmaqla bağlı heç bir bizim özümüzə qaydan olmadı ki, deyək ki, nə baş verib, nə olub. Belə deyim, 2015-dən sonra artıq burada belə gəlmək, qalmaq təbii ki, mümkün deyil. Arada bir, indi bizim bağa baxan var. Bura təmizləyən, ağaçlara su verən. Arada bir gəlmək olur, gəlib baş çəkirik, şey edirik. Amma burada, yəni nə qədər ki, bir tikili əgər yoxdursa, çətin ki, burada qalmaq mümkün olsun, bu heç. Bir də bu, axı, şey var da, bu bəyin özünün sağlığında alınan bir ev şeydir, bağdır və özün İstəyi ilə, özü birbaşa iştək elədi. Həyətdəki ağaçlara baxsa, ağaçlarla bağlamırsan. Hamısı bəyənin özü əli ilə əkdikləri var, özün tövsiyəsi ilə əkilən ağaçlar var. Orada məsələn, yol ağaçları var, deyək ki, böyük. Onları hətta bağa baxan adam var, o danışanda deyir ki, bəyrəməti deyir ki, bunlar biraz sıx ək, bunların tez olsun kölgəsi, o təzə olsa da tez böyüyür də. Arada onların arasında otura bilək, oturub bir çay zad içəyiz. Çünki bağ tamamilə boşuymuş. Su vurulandan sonra, o su vurulub, şirin su çıxıb, ondan sonra o deyiblər ki, ağac zad əhmək olar. Ona kimi lap belə pis vəziyyətdəymiş. Yəni, adi bir bağıymış, belə bir dənə də bu evinə. Əslində, gücümüz satsa, belə deyim ki, istəyərik olsun. Amma məlum məsələ ki, bu gün deyək ki, hansısa formada bir bağ evinin tikintisi çox belə bizim üçün kosmik rəqəmlərə başa gəlir. İndi hamının sağlığına qismət, amma ətrafda, məsəl üçün, baxanda 4 mərtəbə, 3 mərtəbə villalar, yəni bunlar elə belə asan başa gəlmir, elə az puldan başa gəlmir. Biz də istəyərik ki, bir ev olsun, ən az heç olmasa 1-2 mərtəbə bir şey olsun. Həm bura Əvvəz Elçi bəyin bağıdır, həm də prezident ailəsinin dincələ biləcəyi bir yer kimi olsun.